Biri var ki, bax, ağzın burnun kəstirir. Nə bilim, ağzın cırır, bura qoyur. Gözün dartır, bura qoyur. Qaşın qaldırır, bura qoyur. Mən doğal gözələm. Bəli. Bu günləri mən deyirəm ki, həkim olsaydı məni yoxlayardı ki, mən həkim Azərbaycan deyil, televiziyasında... Dur, bətən xanım, dur, yoxlayın. Bu, yoxlayın, xayiş edirəm. Xayiş edirəm. Məni yoxlayın. Xayiş edirəm. Aytələ xanım, ayıb deyə. Efirdə elə şeyləri... Ben inanırım, onsuz da bakan kim bilir ki? Niye ki? Həkim yoxlasın da, ne için? Məsafədən baxdıqda artıq bilinir yəni, həqiqətən. Ən əsası yəni Təranə xanımda yoxlamaya ehtiyac yoxdur. Təranə xanımda Elgiz bəy, estetik olaraq düzdür, gözəl bir qadındır, amma ondan ziyadə Təranə xanımı mən tanımırdım. Yəni, bu ilk dəfədir ki, mən onu canlı gördüm və çox da bəyəndim, çox da sevdim. Qarşıma çox videoları çıxırdı, mən də ola bilər ki, ön yarqılı müxtəlif düşüncələrim var idi, səhv yöndə. O verilişdə olur, bax, 4 saat veriliş gedir.